cümə gəldi. Amma yenə də gözlədiyimiz səsi eşitmədik. Yenə intizar. Yenə də can yaxan. Amma ümid verən hicran qəmi. Mənim Mövlam, bu könül fani dünyadan qan ağlayır. Məzlumların ürəyinə məlhəm olan gəlişin yenə uzandı. Bilirəm, bilirəm gəlişini yalnız Allah bilir. Amma neyniyək? İntizarını çəkməkdə həyəcanlıyıq və dərdimizə fərəcindən başqa dərman yoxdur. Mənim Mövlam, ağam, canımıza dua elə. Zülüm baş götürüb gedir. Dünya hər gün öz məkirlərini artıran şeytanların sərəncamındadır. Əllərindən gələn hər bir yolla dünyanın rəhbərliyini salihlərdən nəinki alıblar, hətta insanlığın kökündən vururlar. Bu məqsədlə ki, bir daha baş qaldırmasın. Əlbəttə haqqın batilə qələbə çalma vədi, ilahi vədlərin biridir və o haqdır. Onun vədləri mütləq doğrulacaq. Amma bəşərin nadanlığı ucbatından, onun özünə gələcəyi vaxta dək bir çox dəyərlər itiriləcək. Bunun özü böyük dərddir. Və dünyanın azadə insanları bu barədə eyni fikirdədilər. Təəssüf ki, bu həqiqəti inkar eləmək olmaz ki, biz müsəlmanların da bu işdə əli var. Ey mənim ağam, günahlarımın tozu gözlərimi tutub və artıq sizi görmürəm. Buna görə kədərliyəm. Qeyb aləmindən xəbərsiz olan bu xətalı bəşər, məyər Qur'an-ı Kerimdə buyurulduğu kimi həmişə ziyan içində deyil? Ey Mövlamız, bu könülü öz evinə qonaq elə. Bərəkətli süfrəni onun üçün aç.